Axşamınız xeyir, hörmətli Poinsiqa həvəskarları və dəyərli izləyicilər. Poinsiqa Elit Divizionda 29-cu sezon davam edir. 4-cü turun maçları ilə bu qarşılaşma isə Taverna və Turan komandaları arasındakı maçdır. Hər iki komandaya uğurlar arzulayırıq. Maç başlayıb. Canan. Bayım. Komandanın yeni 50 ballıq oyuncusu Nahid. Canandan top alır Nahid. Daşkın. Daşkın topladı. Daşkın ötürməsi. Gözəl rahmetli daim topu. Nahid. Canan. 50 xaloları var, tapdıq şey var. Oy oy oy, çox gözəl sıyrıldı. Vəlin ötürməsi Daşkın. Ay ay ay. İstədiyi kimi zərbə indirə bilmədi Daşkın. Zamin alt atışını yerinə yetirəcək. İbrahim. Uzun ötürmə. Tərəfin başçısı Salihə doğru amma düzlər. Salih üçün sürətli top idi. Canan. İbrahim. Səfər. Canan topu uzaqlaşdırır. Daşkın istiqamətinə gələn top Daşkın. Qapçı. Daşkın Turan komandası üçün yad isim deyil. Dəfələrlə bu komandanın heyətində çıxış edib. İbrahim. Nahid. Nahidin zərbəsi. Buradan top geri döndü. Nahid. Oy oy oy, səhvə yol verdilər. Zərbəsi və gol! Hesab açılır. Turan komandası hesabı açır. 1-0. Geri dönüşünü ilk qarşılaşmada da golla qeyd edir Turan kollektivi. Taverna ilə maçda önə keçir. Daşkın. Daşkın çox gözəl sıyrıldı rəqibindən. Bəliyə doğru ötürmə. Salih araya girdi. Zamin. Zamin. Nahidlə mübarizəsi. Top Zamin'dən meydan tərk edib. Bəli. İbrahim. Zamin ötürməsi. Zamin ayaq qoydu. Salih. Sona qədər toplanır. Biraz apardı Raul. Geriyə doğru ötürmə qapçıya. Turan komandası xatırladım ki, Dinamo'nun yerinə çempionata daxil olmuş komandadır. Daha çox Elit Divizionda Alfa adı ilə çıxış edirdi. Vəlinin zərbəsi son anda. Qapçı. Vəlinin ötürməsi. İbrahim. İbrahim Salih ilə mübarizəsi. İbrahim top itirmədi. İbrahim. Burada doğru ötürmə. Amma ötürmədən öncə Salih İbrahimə qarşı çöpüdə oynamışdı. Qardaşım. Gəlmə zərbəsi. Oyun gedir, nə ağaysan? Oyun gedir, nə ağaysan? İbrahim. İbrahim ötürməsini verdi Nahid. Yerdən İbrahim. Zərbə İbrahimdən bu dəfə də qapdı. Emil, səhv etmirəmsə qapçının adı. Mən boyun qapdım. İkinciden zərbə. Daşkın yerinə yetirəcək. İbrahim. Zamin qarşılayır onu. İbrahim. Zamin. Toqquşdular. Cəlmə zərbəsi. Vəli. Daşkın. Nahid. Yenidən Vəli. Səfər. Səfərin zərbəsi Xəzardən geri döndü. Tüm həmləsi davam edir. Zərbə və gol! 2-0. Adını?
Rasim dublə imza atır. İbrahim. Nahid. Nahid. Nahid topun gerisindədir. Cərimə zərbəsini gətirəcək. Zərbəsi Emil bu dəfə də qapısını toxunulmaz saxlamağı bacarır. Vəli. Fəzail. Rasim. Topu meydanda sona qədər saxladı, amma top Vəlidən meydanı tərk edib. Fəzail çəmizməsi hal oldu. Fəzail. İki də olmadı. O uşaq da olmadı. Salih desin 20'dir. Eyvah, Salih'e 20'ye qalmışsınız. 10 deyil. Deyirəm də 10 deyil. Vəlinin zərbəsi, son anda Zaminin toxunuşu var. Nahid, Nahidin ötürməsi. Salih. Bir təhlükəli oynamışdı müdafiədə. Raul sona qədər mübarizə aparır. Daşqından da sıyrıldı. Ötürməsini də verdi Fəzail. Yeniden Raul. Rasim. Zamin, Rasim paslaşması. Rasim. Ötürməsini də verdi Zaminə. Dəqiqdir. Zamin. Səfərdən də top itkisi. Həli Dinamo komandası çempionatda iştirakını dayandırdıqdan dərhal sonra Turan kollektivi elit divizyona qoşuldu. İlk qarşılaşması məhz Tavernaya qarşıdır. Hesabda da 2-0 öndədirlər. Nahid ötürməsi Vəli. Vəlidən ötürmə. Son anda Emil. İbrahim öz irəliyir. İbrahimin zərbəsi. Top qapını torunu silkələdi yandan. Fəzail törməsini də verdi. Rasim. Raul. Nahiddən sırla bilmədi. Nahid qapısı ilə qarşı-qarşıyadır. Nahid ötürməsini də verdi. Vəli və qol. Nahid sona qədər gəldi. Ötürməsini də verir. Vəli hesab arasındakı fərqi minimuma indirir. Simin zərbəsi. Gələn var bunu. Sən. Ortasını yerinə yetirəcək. Rasim. Yeniden Raul. Emil. İçeriye kapısıyla oynuyor. Yeniden Emil. Türme. Raul. Yeniden Emil. Rasim. Raul son anda İbrahim ayak koydu topa. Daşkın taş başına sıktı ve topu alabilir. İbrahim'in zərbəsi dəqiq deyil. Salih'in zərbəsi, Səfərlə mübarizəsi. Salih topu özündə saxlaya bilir. Salih'in daha bir zərbəsi çox təhlükəli idi.
Amma dəqiq deyil. Daşqın. Kənan. Səfər. Səfərdən yanlış ötürmə. Raul və gol. Səfər. Səhvə yol verdi və Raul bu səhvi maksimum dəyərləndirir. 1-3. Turan komandası üstünlüyünü yenidən 2 topa çatdırır. İbrahim. Qazi. Daşqın. Dərs ayaqda yaxalandı. Top itkisi. Emil topu uzaqlaşdırır. Salih sinəsi ilə ram etdi topu, amma İbrahim daha cəhdli. Oy, səhvə yol verdi İbrahim. Salih Kənanı keçə bilmədi. Üçüncüdən zərbə. Mövqeydə idi Rasim, amma zərbə indirə bilmədi istədiyi kimi. İbrahim, Vəli. Niyazi. İndən Kənan, Vəli, Kənan, Daşqın, yaxşı paslaşdı Taverna komandası. İbrahim, ötürməsi Vəli. Vəlinin zərbəsi dəqiq olmadı. Zamin. Vəli ilə mübarizəsi. Vəli topu ondan oğula bilir. Vəlinin zərbəsi Emil. Daha bir kritik seyv Emildən. Oy, 2 həmlədə Emil. Daşqının zərbəsindən sonra Kaşet gələn topu dəf edə bilir. Sivin zərbəsi çox təhlükəli idi zərbə. Amma qapının üstündən keçdi. Niyazi. Meydanın mərkəzində topladı Niyazi. Türməsində verdi Vəli. İbrahim qapı dirəyi. Çox hiyləgər bir zərbə indirmişdi, amma qapı dirəyini keçə bilmədi. Daşqın topu oğurlaya bilir. Geriyə Kənan. Niyazi. Raul. Topu da oynadı Raul. Niyazi'yə qarşı cərimə zərbəsi. Alo. Gedim mən Rəşbatana. Daşqın cərimə zərbəsini yerinə yetirəcək. Niyazi ayağa qalxır. Oyunu davam elətdirə biləcək. Daşqın topun gerisindədir. Daşqın. Zərbə Daşqından çox təhlükəli idi. Emil bu dəfə də imkan vermir rəqibə. Qol şansı tanımır. Vəli. İbrahim. İbrahimin ötürməsi. Müdafiə saraya girsə də top Taverna komandasında qalır. Daşqın. Vəli. Vəlinin zərbəsi gol! Vəli bu dəfə Emili keçə bilir topla. Dublə imza atır Vəli. Hesabı 3 gedir. Minuma düşdü hesab. Fəzail. Raul, yenidən Fəzail. Emil, uzun ötürmə. Raul istiqamətində. Raul. Salih topu meydanda saxladı. Salih'in ötürməsi Rasim. Rasimin zərbəsi dəqiq deyil. Vəli. İbrahim. İbrahim sıyrıldı. İbrahim. Ötürməsini də verdi. Vəli. Emil bu dəfə Vəliyə üstünlük şansı vermədi. Raul.
Raul, Salih, zərbəsi Salihin. Tor yandan silkələnir bu dəfə də. Rahman haramla yapışmazlı yerim qalmıyor. Salih zədələnib bu epizodda. Daşqınla ikili mübarizədə zədə alıb. Birinci süzdən başa. Ayağa qalxır Salih. Oyunu davam etdirə biləcək. Səfər. Salih sonunda araya girdi. Daşqın. İbrahim. Fəzalidən də sıyrıldı. Ötürməsini də verdi Vəliyə. Vəli sıyrıldı Salihdən. Zərbə mövqeyi var. Niyazinin zərbəsi son anda müdafiəçilərdən geri döndü top. Maçda mənə şəhdə Elvar Qasımov da kömək eləyir. Hazırda oradadır Vəlinin ötürməsi Səfər. Bəli, oyunun həyəcanından unutmuşdum. Hal-hazırda hesab xatırladıram. 3-2 hesabı ilə Turan komandası Dinamo komandasının əvəzinə xatırladıram. Bundesliga elit divizyona daxil oldu. Dinamo komandasının isə disiplinsizliyi Bundesliga Instagram kanalımızda. Bəs bu oyunun posterinin şərh bölməsində bildirilmişdi. Onun üçün Bundesliga Instagram səhifəmizə abunə olmağınız vacibdir. Hal-hazırda Tavera komandası 2-3 hesabı ilə rəqibi Turan komandasına məğlub olur. İbrahim. Artıq İbrahim yenidən Tavera komandasına geri döndü. Son oyunu isə xatırladıram 26-cı sezonda SS Production qarşı final qarşılaşması idi. Həmin oyunda möhtəşəm qolla yadda qalmışdı Fərruxun qapısına. Hal-hazırda Vəli topu Səfər üçün saxladı. Səfər zərbə endirə bilərdi, yox. Niyazi Qasımzadə geriyə oynaya bilər. Niyazi özü ilə eləməyə çalışır, amma top itirildi. Türmə Fəzali istiqamətinə qəbul edə bilmədi. İbrahim özü irəliləyir. İbrahim sona kimi irəlilədi, amma son anda Rasim topu ələ keçirdi və zərbəsini də indirdi Rasim. Komandanın 30 ballıq oyuncusu hal-hazırda dubullə yadda qalıb. Kənan Əliyevin komandasına 2 dəfə cəzalandırmağa bacarıb. Niyazi Qasımzadə İbrahimlə oynadı. İbrahim ötürməsi keçmədi. Vəli dubl edib. O da bu oyunda Səfər. Komandanın vitse-kapitanı Daşqınla oynayır. Daşqının zərbəsi qapı istiqamət. Çox güclü zərbələrə malikdir Daşqın Mahmudov. Boston komandasında başlamışdı Bundesliga karyerasına belə desək. Sonradan Sabahil komandasına transfer oldu və Sabahil komandasının heyətində 25-ci sezonda həm çempion oldu, həm də turnirin ən yaxşı oyuncusu seçildi, 20 ballıq oyuncusu olduğu halda. Belə desə qədəmi o qoydu. Son komandası isə Bankirlər komandası idi və Bankirlər komandasının heyətində təəssüflər olsun ki, uğur qazana bilmədi. Dostluq etdik, Kənan Əliyevin komandasında hal-hazırda mübarizə aparır. İbrahim! Raul! Cərimə zərbəsi. 5-ci cərimə zərbə, artıq 19-cu dəqiqə. İbrahim özü yerinə yetirəcək cərimə zərbəsini. Komandanın əks istiqamətdə isə komandanın qapısı Söhbət Turandan gedir. Emildir. Mümkündən bəli, əlcəz sahibi. Zərbə İbrahimdən Emil. Çox gözəl reaksiya bildirdi. Səfər ötürməsi. Yenidən Səfər topa ayağa qoyur. Raul özü irələməyə çalışır, o topu ondan ala bilirlər. Yenidən top qarşılıqlı itkilər. Vəli ötürməsini etdi İbrahim. Çox gözəl! Profesional!
Hesab bərabərləşir. Adi bir səhv. Adi bir səhv. Nəyə gətirir çıxardır? Bəs bunu indi şahidi olduq Rasim. Zərbə indir qapı istiqamətinə. Uzaqdan zərbələrin bir mənası var. Əgər oyun start verilirsə, rəqib komandanın qapıçısının, yəni zəif təsir bağışlamasından irəli gəlir. Hal-hazırda isə Kənan Əliyev heç də gözəl təsir bağışlamır. Amma ikinci divizionda Kənan Əliyev son turda Qəmzə heyətə belə daxil olmuşdu. Komandası Eray Arslan 6-2 hesabı ilə Gold komandasına məğlub etmiş. Hal-hazırda ilk divizyondayıq. Futbol baxırıq, futbol görürük. Raul. Bu meydanda qalma sürəsi təkrar demişkən minimum 2 dəqiqədir. Və bu məhz futbolun gedişatından xəbər verir. Qapıçı ilə oynadı. Düzgün variantı olsun. Məhz o işlətdi. Uzun top. Abdiyev istiqamətinə. Bəli, Turan komandasının artıq liqa ekstradisiyası an məsələsi idi. İlk dəfədir ki, Turan komandası Alfanın varisindən söhbət gedir. Bir neçə sezondur ki, Alfa komandası Bundesliga elit divizionda mübarizə aparırdı. Hətta yarım finala belə vəsfə qazanmışdı. Bizə doğma olan Yasamal Sportsel Arenada və geri dönüşünü ikinci liqada Turan komandası adıyla daxil olduğu elə Turan komandası özü hal-hazırda Bundesliga ikinci divizionda, elit divizionda iştirak edir. Əlbəttə ki, yüksək ballı oyunçularla. Niyazi Qasımzadə ötürməsi İbrahim istiqamətinə. İbrahim Nahidlə oynayır. Nahid Abbasov ötürmə edə bilər. Qasımzadə amma ələ zərbə var idi, bəli. Komandadan üzr istəyir. Fair play qaydalarına əməl edir. Niyazi. Atladım günün açılış maçında gözlənilmədən Gold Army komandası Bundesliga elit divizyon 29 sezonda elə ki 8 komandalıq liga formatında olan turnirdə bir xalla kifayətlənmişdi. Məhz bir xalı Sparta Baku ilə 4-4-lük heçəçədən ala bilmişdi və Sabari komandası ilə oyunda açıq-aşkar favorit Sabari komandası olsa da Tapdıq Məmmədovun başlıq etdiyi komanda Sabari komandasını 11-7 hesabı ilə məğlub etdi. Günün ikinci maçı, günün maçı idi. SS Production Şərki komandası ilə oyunda 2-0 geridə olsa da sonradan komanda 2 top vuraraq qalib ayrılıb, oyundan məğlub ayrılmadı və keçə etdi. İbrahim hal-hazırda isə məhz Turan və Taverna komandaların oyunda da heçəsədir. 3-3 İbrahimdən Jogo Bonito hərəkətləri Braziliya futbolunu, São Paulo futbolunu Yasamağa, Şıxova daşıyır. Bir sürü məhz São Paulo'ya oxşayır hal-hazırda. Yasamal ağzımıza bəli, düşmüş. Yasamal. Bir gün geri dönüş olacaq əlbəttə. O günün sayırıq. Oyunun ilk hissənin sonuna isə 2 dəqiqə qalır və bu oyundan dərhal sonra isə son çempion bəli Cənub Sparta Baku ilə qarşılaşacaq və həmin oyunun şərhini nə Turan Əsənov, nə də mən Elvar Qasımov edəcək. Onun şərhini Şahmurad edəcək. Yeni şərhçimizdir, bizə köməkçi şərhçi. Bağlı interneti qoymuşum. Mən də İbrahim, özü irəliyir İbrahim, ötürməsini etdi Qasımzadə istiqamətinə, Qasımzadə zərbəsi yenə də Emil Əksücün, bu dəfə Rasim Çuxovun müəllifi, özü irəliyir, ötürmə etdi, amma Nahid Abbasov yenidən ötürmə, qarşılıqlı top itkiləri, daşqın top ələ keçirir, Nahidlə oynuyor, Zamin, olmadı. Səfər Əskərov. Çox maraqlıdır, əks istiqamətdə isə Zəfər Səfərov var. Sakin ötürmə Qasımzadə, ötürmə edə bilər. Nahid Abbasov! Uzma topu ötürdü. Hesab artıq
yenidən dəyişdi. Bu dəfə Taverna komandasının xeyrinə. 4-3. Maçda 3 dəfə önə keçir. Bəli, 2 hissənin sonuna 1 dəqiqə qalır və belə də oldu 2 hissə 4-3 hələ ki. Taverna komandası xeyrinə ikinci hissədə görüşənədək bizdən ayrılmayın. Başladı. Bir daha iki komandaya qol razı oluruq. İlk hissədən sonra Taverna komandası Turan önündə 4 hesabı ilə üstündür. Naid Abbasov, Raul Zeynallı hal-hazırda Turan komandasının səhv etməmsə 50 ballıq oyunçu kimi qeydiyyatdan keçib. Hesab bərabərdir, xatırladım 3-3. Şahmurov. İbrahim özü irəliyir. İbrahimin zərbəsi! Çox gözəl reaksiya göstərdi Fəzail. Gözəl hərəkət. Bəli. Vəli həmçinin topu öz komandasında saxlayır. Daşqın Mahmudov, Abbasov. Abbasov ötürmə sağcına ha Vəli Səmmədov. Olmadı. Biz prosta bu top fərqində deyəsən onlardan üstünük. Amma deyəsən geriyə düşdük. Ada böyle hesablamaq var. Böyle hesablamaq var. Top elə Turan komandasının oyunçularına meydanı tərk etdi. Hal-hazırda hesab xatırladan 3-3. Hal-hazırda xatırladan Bundesliga 2-ci elit divizyon 29-cu yay mövsümü sezonu 4-cü turun oyunları baş tutur. Günün 3-cü maçıdır. Bu arada Səmədov qapıya zərbə endirə bilər. Yox, Emil. Komandanın səhvini kompensasiya edə bilir. Mahmudovun ötürməsi. Rasim topu uğurluyur. Rasim özü irəliyir. Zərbə qapı istiqamətinə amma olmadı. Çox vaxt belə olanda çox vaxt oyuna baxmada ya kameraya bax yaxşı. Yəni itirə bilirsən də bir də gözləmə. Buradan baxmaq çok səndi başa yəni bax oraya. Mahmudov. Ötürmədilir. Emil səhv etdi bu epizodda. Səmədov zərbə endirə bilərdi amma Raul Zeynallı araya girir. Topu özündə saxlamağı çox sevir görünür. Bəli, cərimə var idi. Və sizin oyununuz olduğu üçün artıq mən Geri dönüş etdi. bəli. Axşamınız xeyir, əziz Bundesliga həvəskarları, bəli. Və izləyiciləri. Aha. İstədiyi zərbə çöpünü endirdi hava. Kənan gəl o topu bıraxadı. Instagram content üçün video hazırlayırdım amma Kənan Əliyev mane oldu mənə. Bu arada zərbə endirildi Rasimdən amma dəqiq olmadı. Təzyiqi artırıb Turan komandası. Bəli artıq. Tamam var. Qızışmaya başladılar. Bəli Səmədov özü irəliyir. Səmədov olmadı Raul. Top Salih'in belinə dəydi. Ötürmə Naid Abbasov. Özü zərbə endirə bilər. Axır ki köhnə komandasını cəzalandırır. 2-ci divizyonda Naid Abbasov Turan komandasının şərəfini qoruyurdu. 2 sezon artıq Taverna komandasında elit divizyonda köhnə komandasını cəzalandıra bilir Naid Abbasov. Özü də elə gəzir, elə bir Milanda oynayır. Raul Zeynallı Xatırladan günün açılış maçında şok hadisə baş verdi. Hamının gözləmədiyi bir hesab qeydə alındı. Bu arada İbrahim eyni hərəkət yadıma düşdü. Biraz beləcə dejavu yaşadım. Bəli, tanış hərəkət idi. Fərrux məhz. Bu arada ötürmə yenidən Emil mane oldu. Bəli, SS Production'la final maçında xatırladıram 26-cı sezon Taverna komandası ilə qarşılaşırdı və
İbrahim həmin oyunda bərabərlik qolunu məhz bu şəkildə vurmuşdu Fərrux Əliyevin qapısına. Fərrux Əliyevin komandası günün ikinci maçında 20-0-da başlayan maçında Kərki ilə derbi maçında qapıdaydı. 2 gol gördü qapısında, amma sonradan Təmraz Əmircanovun səylərin nəticəsində komanda geridə ola comeback edə bilir, amma qələbə qazana bilmədi. Hesab bərabərə bitdi. Hal-hazırda isə hesab 5-3. Taverna komandasının xeyrinədir. Xatırladıram, Turan komandası Dinamo komandasının əvəzinə turnirə qoşuldu. 3 xalla, aktiv 3 xalla bu arada. Zərbə yerə də Kənan! Ayaqlarını işə salır Kənan! Əlləri işləməsə belə. Bəli. Canan ümumiyyət ikinci divizyonda belə fəallıq göstərmir, amma birinci divizyonda həqiqətən də siz həmçinin birinci divizyonda qəşəng oynayır. Qəşəng reaksiyalar yadda qalır. Bəli, yox. Əlləri ilə də çox mükəmməl qapısıdır. Hava toplarında məhz onun seyvləri artıq bəli, cərimə. Onun fiziki gücü də buna, Bəli. fiziki göstəriciləri də buna. Belə desək, personal kəşfi ilə yadda qalır Kənan Əliyev. Səbəb isə onun Nahid Abbasov bu gün çox gözəl oynayır. Raul ötürmə edə bilərmi? Yox, ötmür, özü oynayır. Salih Abdiyev səfərlə mübarizədə top meydanı tərk etmişdi, bəli. Amma çox gözəl hərəkət etdi. Bəli, Kənan Əliyevdən gedirik sonra. Kənan Əliyev hava toplarında çox gözəl reaksiya bildirir, çox gözəl oynayır. 1.87 olar boyu hardasan. Amma Mən o qıçıb oynayanda belə deyək. Bəli. sözün əsl mənasında. 20 sm böyüdür məndə. 1.67 mənəm də, 1.87 20 edir də. Yoxsa Ayaqla da axır vaxtlar Kənan Əliyev çox gözəl seyvlərlə yadda qalır. Özü də deyir, əyilməyə ehtiyac yoxdur, amma İbrahimlə 6-cı topu keçirdir artıq. time-out götürdü Turan komandası. İkinci isə başlayar-başlamaz qapısında arda-arda 3 gol gördü Turan komandası və bu səbəbdən time-outdan istifadə edir. Bəli, time-outdan sonra geri dönüş edirik. Emil Zeynallı. 3 stop hardasa, 3 stop fərqi hardasa böyük fərq deyil. O sizə üçün, yəni min futbol üçün. Bəli, həm Yəni bu görüşdə vurulacaq hər bir qol, yəni oyunun gedişatını dəyişə bilər. bəli, mərkəz irəliləməyə çalışdı. Zamin və Ancaq Rasim Taverna üzr icazə istəyirəm, vermədilər. həmkarım Taverna komandası gol vursa, bu artıq kulminasiya nöqtəsi ola bilər. O çox gözəl ötürmə! Penal, bəli. Yoxdur deyir hakim. Yoxdur deyir hakim. Mən də maraqlı gəldim niyə? Amma yəqin avantaja buraxdı. Ola bilər, ola bilər. Orada bir aspekti unutmaq lazım idi ki, oyuncu epizodunu itirmişdi topsuz mübarizələr. Mən bu epizoda biraz da dərindən baxmaq istəyirəm. Əlbəttə oyunları sonradan Pointsega YouTube kanalımıza keyfiyyətli şəkildə yükləyirik və oyunları səhərsi günü Yəni. baxa bilərsiniz, izləyə bilərsiniz. Qasımzadənin zərbəsi olmadı. Var bəy, mən Rami bəyə inanıram. Babaya inanıram. Yəni. Əlbəttə onun təcrübəsinə şübhəmiz yoxdur. Mən onun məktəbindən keçmişəm. Bəli. Çox dəqiq hakimdir. Bəli. Qərarları Qərəzsizdir onun. qərəzsizdir, bəli. Salihdən Reynaldo var sayağı. Reynaldo bir ara elə bir Azala qarşı oyunda etmişdi belə hərəkəti. Mənim yadımda. Ooo! Çox texnikal oyuncudur. Bəli. Azadə. Çimərli variantı vurdu qol. Fikir verdiniz zərbəni. Bəli, amma bu gözəl qolun qarşısında məhz qapı tiri alır. Emil, bu da Ayın qol ola bilərdi. personal oyuna üstünlük verir. Daşqın. Daşqın artıq çəkidən əziyyət çəkir, görsənir. Daşqın artıq çəkişdən əziyyət çəkir. Mən bu sözü bir dəfə işlətmişdim, məndən küsmüşdü. Yox, bu biz onun yəni pis bir mənada demirik. Mən istərdim artıq çəkdən əziyyət çəkim. 61 kiloda qalmışam. Əsas oda 69 olmasın. Bəli, geri dönüş edək. Hal-hazırda hesab 5-3. 6-3 üzr istəyirəm.
Taverna komandası Turanı məğlub edir. Turan debüt maçında 2-0 irəlidə olsa da hal-hazırda geridədir. 3 top fərq ilə, amma bu futboldur, mini futboldur. Hər dəqiqənin, hər saniyənin, hər ona yaraşmayan bir zərbə Niyazi. Bəli. Niyazi ikinci gol vursa komplekt burada. Yəni Vəli, İbrahim, Nahid. Hər iki də Hər iki də fərqlənib. fərqlənib. Niyazi da vursa bu uje mənim üçün Canon. Qorxmur. Dediyim kimi 7-ci gol vuruldu və demək olar ki Turan komandası bəlkə də edə bilər, ancaq inandırıcı deyil. O yenidən Canan ayaqları ilə topu dəf edir. Elməyə heç bir ehtiyac yoxdur deyir. Bura 7 metrlik qapı deyil. O Cananın sözləridir. Və sözlərində də həqiqət var açığı göründüyü kimi. Kenan məni öz komandasının ikinci diviziyonda uzaqlaşdığını bilmirəm niyə. O ikinci divizyon mövzusu da hal-hazırda elit divizyonda Cananın komandası hesabda öndədir. Canan Əliyev topu qəbul edir. Elit divizyonun ən ağır qapıcısıdır. Təbii ki. Hətta ikinci divizyonun. Təbii ki. Oturma. Bugünkü oyunda mən bir faktoru nəzərə alıb demək istəyirəm ki, yəni mən təzəyəm və bu barədə söyləyirəm. İbrahim 50 ballı oyunçudur, düzdür. O çox böyük töhfə verdi bu oyunda. Çox böyük töhfə verdi. Yəni biri var töhfə verdi, çox böyük töhfə verdi bu oyunda. İbrahim əlbəttə İbrahimin futbol təcrübəsinə bələdəm. Mən şəxsən Buxar komandasının heyətində AMF-də Azərbaycan Milli Futbol Liqasında göstərdiyi oyundan nəzərən deyirəm. Hal-hazırda isə Bundesliga elit divizyonda Taverna komandası heyətindədir və son və ilk oyununu məhz SS Production-a qarşı keçirmişdi. Və SS Production heyətində mükəmməl qolla, bərabərlik qolla yadda qalmışdı Fərrux Əliyevin qapısına, amma sonradan komanda məğlubiyyətə düçar oldu özlərinin etdiyi texniki səhv nəticəsində. Salih Abdiyev liqanın ən güclü 10 ballıq oyuncularından biri. Zərbəsi! 2 qolla yadda qalıb, çox güclü zərbələr var. O zərbələrdən istifadə edə bilər. Əslində Turan komandası geri dönüşünü 4 top fərqi ilə hal-hazırda Rasim mən bəyəndim yəni oyunu. Rasim Əkbərovdan gedir sözü. 2 gol mənim, Mikhailov. Rasim Mikhailov. Bəli. Burada ötürmə edildi, qarmaqarışlılıq. Niyazi pis oynamır yəni. Mən onu artıq oyunu sevirəm. Niyazini onu sevirəm mən. Xəstə oyunçu deyil. Rasim İbrahim mübarizədə Salih zərbəsi Səfər. Yəni qapıya gedirdi, 9-a gedirdi. Səfərin o zərbədən sonra əslində orqanları yerini dəyişməli idi. Amma İbrahim olmadı. Dəqiqliyi çatdı. Uzaqdan qapını yoxlamağa çalışır. Artıq ikinci cəhdidir bu. Allah üçüncüdən qorusun. Belə bir deyim var el arasında. 12 dəqiqə. Mən bugün əslində tapdıq Gilin komandasından, qollarımdan qəlbə gözləyirdim əslində. Çünki çox istəyəli gəlmişdi oyuna. Və mən orada Bayramı gördüm. Bayramı görmək mənə çox xoş oldu. Niyə? Mən həmişə yadınıza düşürsə, mən həmişə Bayramı sizə soruşurdum ki, Bayram hardadır, Bayram hardadır. Yəni ilk dəfə o mənim əlimdən tutub məni futbola əlimdən tutub futbola aparan o insan oldu. Yəni mən ona borcluyam yəni futbol öyrənməklə. Bayram yəni bu gün deyirsən 20-lər arasında ən yaxşılardan. Bəli. Rəmzi heyətə düşə bilər. Çünki Bu arada İbrahim topu mərkəzdən qəbul edir, özü zərbə endirəcək. Zərbəsi amma Zamin vaxtında topa ayaq qoyur. Mənlə razılaşar, oyunu idarə edirdi. Danışırdı, mövqeləri düzəldirdi. Bayramdan çox. Mən 10 ballıq oyuncu Nuruşovu meydanda görmürəm. Deyəsən gəlməyib bugün. Raul. Bəli, cərimə var idi. 2 oyuncunu qatdı qabağına ən sözün əsl mənasında. Bəli. Amma Kənan Əliyevdən üstün ola bilmədi bugün Kənan Əliyev. Qapısına 3 gol görsə də keçirilməzdi. Olgun olub zaten göndərir ki, canlatsın. Aça bilmirik də. Necə açaq?
Mən də istədim zaman. Atacağım amma nəsə olsa siz deyil. Yaxşı. Mənlik nədir? Mən bu oyunu var. Ötürmə Daşkın istiqamətinə. Yox, olmadı. İbrahim ötürməsi Naid istiqamətinə. Naid. Yox, artıq Naid pijonluqla məşğuldur. Meydandan çıxartmaq olar onu. Fəzalin ötürməsi Raul istiqamətinə Raul Zeynallı. Zeynallı. 10 kilo üz-üzədir. Ötürmək edə bilər Rasim istiqamətinə amma özü zərbə indirəcək. Zərbəni də indirdi amma dəqiq olmadı. Ondan tutuyor. Ama qəşəng başlamışlar. İndi çalışaram, görüm alınsa eləyərəm. Və görsən mən necə çəkəm da. Bəli. Oy, çox gözəl oynadı İbrahim. Mən artıq yerimi verirəm Şahmurada. Şərtimiz. Ormancıya burada dəyişirsən. Yox. Abbasov Fəzail icazə vermədi ona. Bəli. Oyunu artıq mən şərh edəcəm. Kral oradan göndər gəlsin şəhərə. Gözəl ötürmə. Nə qədər qalıb ki? 10 dəqiqə. 6 Turan komandası xeyr. Bizim öncü gün 9'a saldı. Tavena komandası başlayır. Yox, Turan. Bir de tutun onu şart gelebilir. Ha, o ikincili qaldı. İbrahim topladı. İkinci kadar 7 oldu. Nahid. Yok bir kadar saldı. Ötürmə. Niyazi. 8-ci qol vura bilərlər. Xeyr. Hiç problem değil ama biri 9'a saldı. Ha, sağ olasın. Tavernanın hücumu davam edir. Niyazi. Gözəl ötürmə. Mərkəz istiqamətinə. Gözəl ötürmələr izləyirik. Zərbə xeyr. Qeyri-adi bir zərbə vurdu Turan oyuncusu. Daşkın gözəl oynadı müdafiədə. Təhlükəli ola bilər xeyr. Bizdən zərbə. Tamam qalxal oldu. Oo, gözəl ötürmə, gözəl keçid. Zərbə, Kənan bu dəfə də gözəl oynadı. Kənan real topları çıxardıb bugün. Zərbə və yenidən Kənan. Gözəl oynadı Kənan. Kənan. Salam, salam, salam. Uzaqdan zərbə edək. Daşkın topladı. İbrahim. Nahid. Gözəl. İbrahim. Ben deyim sən kimi oldu. Gözəl bir ötürmə. Daşkın. Ne var lan? Niyazi. Zərbə indirə bilər. Niyazi zərbə indirə ötürmə etdi. Dəqiq deyil. Yok haftalar oyunu göster. Qasim. Sağa gözəl ötürmə.
Oo, bir-birlərini yenə anlamadılar. Kenan, İbrahim. Üzünü ötürmə edəcəkmi? Komanda yoldaşlarına baxır. İbrahim özü ilə top bitirdi. Rasim. Gözəl ötürmə. Və neynir? Və ooo! Bəli. Qola baxın, qola. Raul 1-1 müdafiəni pərəm-pərəm edərək qol vurdu. Bəli. Oyun və 7-4. İbrahim. Səfər. Səfərin ötürməsi. İbrahim. İbrahim gözəl keçdi. İbrahim eyni gözəlliklə, bəli. 8-4 İbrahim. Onu yaxından çəkəcəm mən. Bəli, gördünüz bu oğlan. Bir x yaxşıdır. Bəli. 8-4 oldu. Eyni epizod kimi cavab verdi yəni qola. Eyni gözəlliklə. Raul zərbə. Səfər müdafiədə gözəl oynadı. Arada elə şey verirlər. İkinciden zərbə. Rasim Səfər yeniden müdafiədə gözəl oldu və out. Raul out'u başlayır. Qapısı ilə oynadı. Raul bu top bitirdi. İbrahim sürətlə irəliləyir İbrahim. Ötürmə verəcəkmi? Xeyr, keçmədi ötürməsi. Əşkizum. Gözəl keçdi. Top çatdı komanda yoldaşına. Gözəl ötürmə. Bu dəfə Daşqın gözəl oynadı. Zərbə! Gözəl bir gol! Gözəl bir gol Rasimdən. Səhv eləmirəmsə Rasim. Bəli, Rasim. Özünün üçüncü bəli, o da beləliklə oyun başa çatdı. 8-5 hesabı ilə Taverna komandası debutant Turan komandasını məğlub etdi.